Dəyərli izləyicilərimiz, indi isə sizə dünya xəbərləri haqqında məlumat veririk. Türkiyənin İğdır şəhərinin Azərbaycanlı icmasının nümayəndələri Türkiyə ilə Azərbaycan arasında qardaşlıq əlaqələrinin və əməkdaşlığın inkişafına verdiyi töhfəyə görə Vali Ercan Turana plaket təqdim ediblər. Türkiyə-Azərbaycan Dostluq Deməkləri Federasiyasının sədr müavini İğdır Azərbaycan Evi Cəmiyyətlər rəhbəri Sərdar Ünsal Azərtaca müsahibəsində bildirib ki, təyin olduğu ilk günlərdən Azərbaycana və İğdır Azərbaycanlılarına xüsusi qayğı və diqqətlə yanaşan Ercan Turanın fəaliyyəti yüksək qiymətə layiqdir. Vali İğdır Azərbaycanlıları ilə söhbətdə əmin edib ki, Türkiyə daim Azərbaycanın yanında olub və gələcəkdə də qardaş ölkəni dəstəkləyəcək. Dəyərli izləyicilərimiz, indi isə 16 mart tarixində hava proqnozunun məlumatını veririk. Azərbaycanın rayonlarında hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Bəzi yerlərdə arabir duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 8-12 dərəcə isti, gündüz 25-30 dərəcə isti, dağlarda gecə 3-8 dərəcə isti, gündüz 20-25 dərəcə isti olacağını bildirilir. Naxçıvan şəhəri, Culfa, Ordubad, Sədərək, Şahbuz və Şarurda hava əsasən yağmursuz keçəcək. Arabir duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 3-8 dərəcə isti, gündüz 23-28 dərəcə isti olacaq. Xankəndi, Şuşa, Xocalı, Xocavənd, Füzuli, Ağdam, həmçinin Daşkəsən, Gədəbəy, Göygöldə hava əsasən yağmursuz keçəcək. Arabir duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 7-12 dərəcə isti, gündüz 18-23 dərəcə, bəzi yerlərdə 26-28 dərəcə isti olacağı bildirilir. Şərqi Zəngəzur, Cəbrayıl, Kəlbəcər, Qubadlı, Laçın, Zəngilanda hava əsasən yağmursuz keçəcək. Arabir duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 5-10 dərəcə isti olacaq. Gündüz 17-22 dərəcə, bəzi yerlərdə 25 dərəcə isti olacaq. Qazax, Gəncə, Samux, Goranboy, Tərtər, Şəmkir, Tovuz, Neftalanda hava əsasən yağmursuz keçəcək. Arabir duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 8-13 dərəcə isti, gündüz 25-30 dərəcə isti olacağı bildirilir. Balakən, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ, İsmayıllı, Ağsu, Şamaxı, Siyəzən, Şabran, Xızı, Quba, Xaçmaz, Qusarda hava əsasən yağmursuz keçəcək. Arabir duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturunun gecə 8-13 dərəcə isti, gündüz 23-28 dərəcə isti, dağlarda gecə 3-8 dərəcə isti, gündüz 20-25 dərəcə isti olacağı bildirilir. Yevlax, Ağdaş, Kürdəmir, İmişli, Ağcabədi, Bərdə, Beyləqan, Səbrabad, Mingəçevir, Biləsuvar, Saatlı, Göyçay, Ucar, Şirvan, Hacıqabul, Zərdab, Səlyan, Neftçalada hava əsasən yağmursuz keçəcək. Arabir duman olacaq. Şərq küləyi əsəcək. Gecə 8-12 dərəcə isti, gündüz 25-30 dərəcə isti olacağı ehtimalı var. Masallı, Yardımlı, Lirik, Lənkəran, Astara, Biləsuvar, Cəllabadda hava əsasən yağmursuz keçəcək. Arabir duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 7-11 dərəcə isti, gündüz 22-27 dərəcə isti, dağlarda gecə 8 dərəcə isti, gündüz 20-25 dərəcə isti olacaq.